Yayımın baş sponsoru Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Slim White kapsulları və Çaykənd restoranı. Bizon by Diamond. Asil premium. Cash it. Seni zamanında görüp gözlerim. Bəxtimin ulduzu unutmam seni. Donub ürəyimdə qalıb sözlerim. Dillə sevgilim. Al əlinə bir çiçək. Qır onu da çeyləçək. Yoxla sevir, sevmir, sevir, sevmir, sevməsən. Tekrar et bir al əlinə bir çiçək. Çeyləçək yoxla sevir, sevmir, sevir, sevmir, sevməsə Təkrar et bir də Bax, oldu peçat Həncə, dur Gə görək, gə görək, gə görək Dur bir, dur bir, dur bir Sən öl deyirəm, qara Bu yay nə tər gəldi keçdi xəbərim olmadan Günahsan, bir dənə onu bilirəm ki May girdi, gözümü açdım ki, avqust aydı. Sən öl. A, kalendara parmaq eliblər, nədir? Uçur, uçur. Ay, haradan gəldi, hara getdi, mən də iş bilirəm. Demə, oyna. Sən öl, elə bir yayı 2x-a qoyublar. O WhatsApp-da var 2x-a, səsə tez-tez qulaq asırsan. Elə bir yay deyilədi. Qulaq as, sən haradasa dincələ bildin bu yay? Bu yay? Hə. Belə dəniz qırağına zadına getdim. Mən sənə bir dənə sözcüyüm, açığı. 7-8 min, 10 min verib Montenegro izada gedirlər ha. Onu bizim o plajlarda istirahətə dəyişmərəm. O başladı, o başladı. Bizim plajlar başqadır, həqiqi də başqadır. Pulsuz da versələr getmərsən? Pulsuz versələr gedərəm. Da deyirəm, pulum yoxdur da. Pulsuz versələr gedərəm. Yaxşı, yaxşı, Montenegro. Oynamamışam, gözlə də. Oyna da oyna. Saha, gözlə, gözlə. Oynayın. Saha gedirik. Düz oyna, düz oyna, Ələddin, görürəm. Görürəm, o oradan ora gedmir. Görürəm, Ələddin, düz oyna. Sən öz oyununa bax da, mənim oyunuma nəyə qarşısan? Biz bir-birimizlə oynayırıq da, oyunu necə öz oyunla? Bildim, mən düz... Düz oyna, düz oyna. Buna bax, buna bax, dayındı bax. Yuxudan duran kimi nəyə yığsan, ya? Sən öyə, buna da o vaxtı bir dənə səhv elədik. Dedik ki, baxda zamin dur. İki dəyirədən bir yığır ki, mənim adımı zaminlikdən çıxart. Götürməyəcəm. Dayın zamin durub sənə. Hə, baxda pul götürür. Nə qədər pula? İş görürdüm da həmin vaxtlar. Yalan olmasın ardasa 800 manat. 800 manat? Ha, ha. 800 manata görə zamin istəmirlər axı. Yox. Elə bil ki, mən getdim banka. Orada əməkdaş dedi ki, qardaş, sənin özünə qəpik də düşmür. Dedi, heç olmasa bir dənə zamin gətir, 5-dən 3-dən nəsə verək. Mən də apardım bu böyük dayımı, dedi 800 manat düşür. Bankda hörmətim var, hörmət. Ha. Belə problem yoxdur. Belə verirəm, olsa sən bilsən də mənə aylıq nə qədər pul gəlir gedir. Bir dənə bunun aylığı. Bu 37 manat elə bil mənə gəlir çıxır 3700 manat. Verirəm. Sağa sola xərcləyirəm, bir dənə bunun vaxtında verirəm. Həmişə də olur. Hə. Həmişə də olur. Sən bundan bayaq da atdın axı. Birdir də, 10 euro da. At, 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 at. Buna bax, buna bax, yenə yığır bax, yenə yığır. Nə var, dırhadır, yığacam da, dayı. Hə. Pul məsələsi dur. Mən yuxarıdayam deyəndə ki, elə şeydə. Düz oyna, deyən, düz oyna, 6-dır, düz oyna. Sənət sünət işləri görürəm, 4-dür. 4 milyon, hə, 4 milyonluq müqayət. Ay can, hə. Nə? Nənəm ölür? Dayı, mənlə məzələnmə, sən can. Sən can, bu istidə mənlə məzələnmə. Gəlirəm, gəl. İkicə də eriyor deyəm, gözlə gəlirəm. Qara, qara, mən getdim, mənim nənəm rəhmətə gedib. Görüşürük. Hara getsən, otur oyun boynu, ya. Oyun qutarmayıbdır. Bildim, deyirəm, nənəm ölübdür, mən burada nəyə saxlayırsan? Oyun oynayır, gəl oyun boynu qutar, sonra yasa gedərsən. Camaat orada məni gözləyir, məcələnirsən. Oyun qutarmayıb.
Ay, mənim nənəm ölüb. Ha, hara qaçırsan? Ya, hara qaçırsan? Ha, neyi dörd qaçırsan? Gəl oyunu qutaraq gedək. Açıqda düşdü gözümə. Gəl oyunu qutaraq gedək. Ay, deyirəm mənim nənəm ölüb. Deyir, mənim burada nəyə saxlayırsan? Ha, nənən ölüb, Allah rəhmət eləsin. Oyunu qutaraq sonra gedərsən. Ya da şotu ver. Nə şotu? Ha, necə danışmışsınız? Ucuzdan şotu verəcək, düz deyil. Ay, şot deyəndə ki, burada çay uzağı 2 manat edir. Da sən ver, sonra mən sənə verərəm. Məndə yoxdur. Gedək ver. Ya da gedək oyna. Ay, yoxumdursa, niyə? Ay, niyə oynayırsan? Bəs ucuzasıydın. Ha, mən bilirdim ki, udacam. Gücümə bələdəm də, nərddə məni heç kim udanmaz. İndi deyəsən, mən şot verməliyəm. Sən verməlisən, ya da gedək oyunu davam eləyək. Getdi, getdi, elətdin. Variantlar keçməz mənə. Gəl, gəl. Məni heç kim nərddə udmayıb, elə bu vaxta qədər. Gəl. Qoşalıyıb oynamaqla deyilir, oyna. Bu nərddə mənə hələ oyna. Hiç kimi istəyir. Oyna, oyna. Ölüm itim həmişə var, oyna. Oyna, oyna. Pət daha. Oyna, oyna, oyna. Bu şəhər hamının qapısında gözü, olur, gözü. Ha. Hamının qapısında olur. Oyna, oyna, oyna. Ha. Bu da Mars. Aç koltuğunu, aç, aç. Mən şot verəcəm, hə, yox, bir. Şotu da verərsən, sonra görüşərik. Yox, şərət. Görüşərik. Sevir, sevmir, sevməsən, təkrar et bir də. Nizad, salam. Nə salam, hə? Sən bura, bir dəqiqə dəniyə mən də salam verəm, buna. Sən hansı üzdən bura gəlirsən, hə, sən? Sənin adını mən kontakta qədər silinmişəm, xəbərim var. Dur, bas bayraq. Söz deyək. Dur, bas bayraq, mənim iş yerində bura. Dur, bas bayraq. Söz deyək. Mən səni burcundan tanımam. Dur, bas bayraq. Dur, bas bayraq burda. Ay, Nizad, evim yıxılıb, ey, Nizad. Sənin evin var, hə, sənin evin yıxılsın. Nə də, hə? Yenə nə işləyirsən məni, hə? Dağ boyda nənəm öldü. Nənəm. Hansı o çərçivə nənə? Deyilmiş çərçivəsi o. Bir dəqiqə dəni, o üç yıl bundan qabaq olmamışdı. Ha? O çıxmışdın ya, əlində dəftər ki, qohumların canına ki, kim nə yazdıracaq, kim nə neyəcək? Yox, onda kreditim var idi. Hə? Krediti bağlamaqdan ötürü eləmişdim. Amma indi doğrudan öldü sən. Dağ boyda arvad idi, ya. Sən ölürəyinə danmışdın. Son 10 ildə ancaq deyirdi ki, mən öləcəm, mən öləcəm. Axırda öldü. 10 ildə? Sən bunu 10 ildə artıq da daha nə gözləyirsən sən? Nə dərsəsən, zığma. Mənə bax, doğrudan ölüb, yoxsa yenə oyun olursan, hə? Yox, yox, doğrudan ürəyi dayandı, öldü sən öl. Özdə arzusu idi, Nizad. Deyirdi, ələtdim, evlən. Maldivə gedəndə balayına mənə də apay. Balayına, yoldaşınla bir yerdə o da gecəcək. Üçümüz. Deyən o gələcək həyat yoldaşının ahıdı da tutub indi mən. Getmişdi, 2 il qabaq Bali-də idi sən. Rusda ayağını orada nəsə ədrəb dişlədi. Doyunca istirahat eləyə bilməmişdi. Harada? Bali, Bali, elə qəşəng yerdi ki. Bali-də gəlibsə bu? Hə, gəzirdi. Bu nə də sənin nənən travel blogger zadı? Nə də bu? Dünyanı gəzirdi. Var da səhifəsi də var idi Instagram. Nə də səhifə? Sən gəzən nənə. O nə? O sənin nənən də, bu gəzən. Deyirəm, bu kimdir? Mən şəkil paylaşmamış, mənim şəkilimi like edir. Özünüzün də gizlədirdi həmişə. Utanır. 240 bin izləyicisi var. Vay, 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 vay. Ay, nənə. Özəl nənə, incə nənə. Yaxşı da, adam yesə boylu görünən incə belli nənə. Bu nənənin baxarsan, özün bu normal yerdə bax da. Basenin qırağında çətiyini çəkdənə bax, bağlıysan. Özünə. Yaxşı. Özünə al da, söz danışan. Yaxşı da, sərin göz asılmamış. Gör nə deyirəm. Bu kənddə dəfn edirsiniz, rayonda dəfn edirsiniz, harada dəfn edirsiniz? Mən bilmirəm, Nizad. Sən harada desən, orada da bastıracaq. Aqsaqqallıq sənin boyunda. Mən aqsaqqallıq elə, Nizad. Yerdi cəhəndəm o, nə burdan, aqsaqqallıq elə, aqsaqqallıq eləş. Əlinə pul kəsəndə aqsaqqallıq yadına çıxmır, Öyle birinin kimsə pulunu kəsəşdirən kimi, birinin sənin aqsaqqallığından başlayır. Mənə lazımdır bu. Yerdə dur, dur. Nizad. Hə? O boşda yaxşılığı dəyişsən arvadın. İtirmə. Adam dünyadan gedir. Heç olmasa sonda yaxşılığı. Dayın, oğum da fikir, nə yaxşılığı eləyib mənə, dayın, oğum fikir. Harada yaxşılığı eləyib, sənin nənən mənə? Bir dəfə sizdən çıxanda, kətdə əlində quruşqada su gəlib, arxamıza su çökəndə, quruşqa əlindən çıxdı, gəldi, pat birisimə dəydi, çartdatdı. Bir dəfə də indi sizdən qonaq idik rayonda. İndi nə olar ki, indi bir gündə artıq qalmışıq da. Gəl otağa gir, promo yataq otağına. Durun, cəhənnəm olam mənim evimdən.
Durdu bizi evindən qovdu. Budur mu sənin nənənin bizə olan yaxşılığı? Ay, o sənə cəhənnəm olun deməsəydi, sən bu dəqiqə necət olardın? Sən bu dəqiqə bu zirvədə olardın mı, Nican? Hədi, sən də çox şey eləmə. Biləm, ya ağlamaq istəyir, Nican. Sən öyle ağlı etsin boşaz. Heç, sən kənardan bir qanı vecimə döyür. Nənən, nə də olsan qohumsan. Yaxşı, düş qabama görək, gedək neyini? Mən səni tanıyam, sən duygusal adamsan. Nə kamerə? Buranın da bu gizli şey kamerası. Ha, belə çıxarı. Mənim nənəm səndə. Ələtin, rəhmətə gedir. Sən qoy rahat yatsın, çıxarı. Belə bu bir şəklində bax. Ya bunun bir normal şəkli yoxdur. Ya bunun ayaqlarının şəklini paylaşan baxdı da. Ya da onda layiq çox gəlir. Ha, çıxarı. Sevir, sevmirsən məsə. Təkrar et bir də. Bu nə danışır? Ay, çərçivə nədir? Bizi qoyub ara getdi. Hay verəcək ki, yaxşı. Ya, ha günü, özvəl al da günü, yaxşı. Günü, olmadı ki. Saxlayan bilmək sənə bəxtin evdə. Maşını atarsan özünü. Eşitmədim mi? Deyir, nənəsi ölüb. Kim oldu etəbəmizə? Başımıza, bir dəqiqə gözləyiz, onun nənəsindən sənin niyə başıma kül olmalıdır ki? Harada görmüşsən sən bunun nənəsini? Hə, ürək bu dərdə, nətər dözsün, hazırdır qoz. Ürək dözsün deyəndə ki, normal, mən nətər dözürəm. Ələtin nətər dözür, Ələtin anası, atası nətər dözür, normal. Yaxşı yerə fikirlər. Onu da az çək, o gedib bir gün qayıtmayacaq, o boyda pul tövmüsən ona, şişirdirsən bu boyda. Yaxşı, gəl kimi sənə dağındırım, mənə bax, hamilə adam sənə, sən ürəyinə hər şey salma, mən də qorxuzursan. Gözəl, bax, o gün bəyək, anekdot danışdı uşaqlar, deməli. Bir gün timsah evə gəlir, görür ki, quyruğunda nəsə dəyişilib. Saçından belə götürən kimi bunu saçını çür sən demə, bunda parik imiş. Sənin yanmasın. Gəl. Ölmüşdüm. Amma Nicat, bax. Mən bu anekdotu eşitmişdim, dara. Eşitmişsən bunu bayaqdan deyəndə danışmayayım da. Sən hələ bunu eşitmirsən, belə görürsən. Görür, eşitməsən, yiyərsən. Dünyanı dağıdarsan. Vay, evin tikilsin sənin. Normal deyilən bir şey yoxdur. Sən qadında var, normal deyilən bir şey yoxdur. Nə ağlamağın ağlamaqdır, nə gülməyin gülməyin. Səlim satış deyəcəm, haa, dəstir. Yaxşı, evdə adam var, o meyit də ölü, o. Meyit kimi şeydana. Rahatsızlığa bax, nətər, zaqar gedir, müəllim. Acırt qoz, bu rayona getmək məsələsini nətər eləyək. Bunu narat eləyən şeyə bax, ona bax. Ev yəsi qalıb qıraqda, yad qızı, yad düşüb ortalığa. Bax, Nijat. Sən işdən icazə aldan, deyəkən, 40 çıxandan sonra gələşəm. Yasımız düşüb, dananı ağayın. 40-dır, mən zənərsən sonra. Mən öz doğma babamın üçünə qalmadım. Bir, ikinci gün sıxıldım, qayıtdım, gəldim. Üçdən icazə vermirdim. 40 gün mən neyirəm, orada. Danış da, canında sənə. Saçımı düzəldirəm, qulaq asın, can. Sən can, yadıma sal, şəhərə çıxmamış qalın dəftərlər olur, ilk kitabı oxuyam. Onlardana bax, 6-7 dənə ruşqa alaq. Baxmada pul yazılan çox olacaq, mən onları çatdırmam sənə. Dəftər ruşqaya bax, evdə var da. Da keçib var, bir dənə də yolusu gedək qardaşlarımı belə bizim şirkətə. Orada bir dənə qəşək yəkət seyf götürək, qoy qonaqların pulları göydə qalmasın. Pəlana! Yığarıq oraya, pulları dağıtma. Gözə gətirmə, bizi gözə gətirmə. Nə var içində? Sənin gözün çıxsın elə, gözün çıxsın sənə. Yol çıxmamış, götür bir dənə silin vekini iç. Bayaqdan yadından çıxıb, bir yadına sal da. Ay, Nicat, bunu elə paçanı baxıram, içirsən, bir xeyri olur. Xeyri olmaz, bu mən nətə... Görmürsən bu bədəni? Bədəni sağlayan nədir? Kəsək çıxar. Mən işə baxan olar, ha? Əma bax, deyirəm ki, sən ma bir 400-500 manat verdən, ha? Baxma, yasa gedirik. Gedim özümə bir qara lasin alım, bir qara kofta alım, bir qara don alım. Yasa gedirik, dana baxma. Pay ya tonu nə sənə. Nə istəyir yas olsun, istəyir toy olsun. Füsut takiyə, qadın üçün rasod eynir də. Nədir? Yasdır da bu. Nə gözlüsən, nə danışacaqlar ki? Ay, filan kəsin gəlinə bax, eyni donda, onu gözlüsən. Şəkil çətmək deyəsən, yasdır da. Qəyninə geyinməyə bir dənə qara donu yoxdur sənin.
var, ay Nicat, o paltarı sənin babanın yasına giymişdim dana, eyni şeyini nə tər bir yasa giyinim. Özüm fikirləşdi, bir ağlın kəs. Lan, onun fərqi nədir? Gidək, mən də özümə nə salım da, bir rəhli flamastır da doxşuram, ey. Hər bir rəhli flamastır. Yəni, bab, məni yandıran sənsən, mən sənə niyə baxmalıyam, xeylətdir. Nədir, katibəm sən, sən mənim milli evim sən, neyim sən, sən mənim, mən sənə niyə baxmalıyam, ey. Eynin şavırlamırsan, sən nətə küçüksən, ey. Ay, qulağın sən, səndən polis istəyən var. Gidək gündüz əmrdən, 5-dən, 3-dən nəsə. Sən gündüzə niyə pularsan, ya? Mən onun körəkanı olur, mən hələ onu bir ağız açmamışam, ya? Evinə girib çıxmır, amma. Nə girsən, ha? Evində oturmaq, jugun. Onun evi döyür. Hə, mən kirayə qalıram, hə, burada. Desən, gündüzün evi döyür. Məzələm var. Sən can, gidək ondan alaq, nəsə. 5-dən, 3-dən. Hə, yaxşı, yaxşı. Yoxsuz, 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 Vay, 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 sən nə qədər əziyyət çəkirsən, ay əmin, nə qədər əziyyət çəkirsən. İnandırım səni ki, bax, belə nə vaxt gəlirəm, gəh sən saunadasan, gəh, nə bilim, hovuzun qırağındasan, gəh fitnessəsən, sən çətin qocalarsan, nə qədər əziyyət çəkirsən əsən. Hə, hə, bala, hə, sən lağ eləmi, axşam gedirik dostlarla qəşək yev içirik, bax, səhər də gəlib belə əziyyət çəkirəm də, bax, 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 görürsən nə zülüm çəkirəm mən, hə. Nə qədər əziyyət çəkirsən, inandırım səni ki, hörmət də öz yerində, ha, eşsən, 10 dəqiqədə gəlmişəm, gör, bir dənə pauza verir, məndən görüşür, görürsən mi? Bax, sağ bir söz deyim, o xoruz döyüşdürənlər xoruzu qoltuğuna vırıb gəzirlər, yəni, amma nədə vırıb qoltuğundan gətirib gəlmirsən, hə? Bilirəm, mənə dəyməyə, mən qəmliyəm. Nə danışsa? Yaman pis oldum, ey. Görürsən mi, nə qədər önəmlisən bunusun? O dəqiqə pis oldu, bax, pauzanı verib ağırlayır, görürsən mi? İmtihan vermirsən ki, denəndə, hə? Gündüz əmin, sənə bir şey deyəcəm, amma pis olma. De, görüm, nə olur? Dünya belədir ki, bir gün gələn, bir gün getməlidir. Hə, sənə nəsə olur? Mən olmadı, görmürsən, mən burada dayanmışam. Bir qulaq asayıb, bir sənə denəndə, hə? Bir de, daha demirəm, patladaxı mənim bu, boğazım quru deyək. Nənəm ölüb. Deyə ölüb də, qoy babam pis olsun, mən niyə pis olam, ey? Mən nə deyirəm, görəm olur. Diz deyir də, nənənin adına gələb pis söz çıxardasan. O, əmin niyə pis olsun, ona, sənin nənə qoyursa, babam pis olsun da. Gündüz əmin, açığı mənim belə hər dəfə kişi danışmağıma baxma. Bu dəqiqə bax, başımı itirmişəm, nənəm ölüb. Belə bir çıxması, nə pulum var, nə o hüzuru yola verə bilirəm, mənə bir... Ata kimi, bir axsaqqal kimi, bir əl tut, mən bu dəfni yola verim. Bala, sağ bir söz deyin. Tülkü tülküdür, bilirsən də tülkü. Hinə girir bir dəfə toyuq uğurur, ikinci dəfə o hinə qayıtmır. Ay, sən tülküdən də abırsızsan, ey. Ay, adam nə qədər pul istəyər? Bəli, tamamilə düz buyurursunuz, razıyam. Bildim, ey, razısan. İndi sizin bu... Nəsildə o, nə deyirlər, o, saqqal deyirlər, nə deyirlər, onlar... Yox, da, çox da, nə axtarışa verirsən, yox da, bizim nəsildə elə bir saqqal yoxdur. Olsaydı, biz burada neyinirdik, bax, sualdır da, düzdür. Maşallah deyirəm, heç dayanmırsan, ha, can da, ha, sədir. Burnumdan gətdiniz, ey, bu ilki gün. İndi deyin, da, deyin, görüm, siz elə belə gəlməmişsə, deyin, görüm, nə lazımdır sizə. Bir dənə çox özür istəyirəm, mən bayaqdan da rahatam. Şort ipin bağlamışam bu, tam dəqiq. Hə, arxayın olur, bağlanmışam, evdən çıxanda tapışırıflar. Vəssalam, buyur. Gündüz əmi, ölənlərinə rəhmət, bizə xeyir şərivi lazımdır. Hı, sizin kətdə xeyir şərivi yoxdur. Yoxdur, indi nə niyək, yoxdur. İndi nə varım mən, gedim sizin kətdə nənənə görə xeyir şərivi dikeyim. Hə, yox, nə əzə çəkirsən, əmi, sən rəvə qurban, lazım deyil, elə şey eləmə, yox. Bu, hə, gedirəm, deyə qoy, hanı şofer, çağır gedim bir xeyir şərivi dikeyim. Yox, lazım deyil, lazım deyil. Yox, elə çadır, palatqa, onsu da gələn yeməyə gəlir də, çadır duraq bəsdir. Gələn yeməyə gəlir, sonda özünüzə niyə əziyyət verib palat qazad qurursunuz? Elə maşını saxlayaq, bagajını açaq, elə oradan yeməyi paylayaq, camata götürsün, apasın, yesin də. Həb, sən başlandırın, bu ax şəhərdə kofi paylamırıq, ey camatı, yas deyə bu. Yox, yox, əladır, fikir deyil, müasir fikirdir. Amma başqa problem var, gündüz əmin. Morla, hüzurə morla yoxdur. Yoxdur? Var, kənddə var, o bizim nəsrin hüzurunda gəlmir.
Gel görüm, məndə biri olmalıdır. Gel görüm, bir zəng edim görüm, hardadır? Eləsən sən eləyəsən, yox. Allah, bunu mən bir stres atım. Ha, hara getdi bu? Ha? Nədir? Səni sevmir, sevməsən, təkrar et bir də. Mısmırığın yerindən gedir. Da yerindən gedər də. Sən 1000 dəfə demişəm ki, mənim dostlarım sizə fitlə çağırma. Hörmətsiz eləmirsən məni. Biz onu xoşlayırsan. Xoşlayıram, onun nə dəxsi var? O xoşlamayan var ki. Buna bax. Hər cürəsini almışam. Göy rəngi. Qırmızı rəngi. Kələ, şəkərsizi də var. Hamısından almışam. Canım sağ desin. Black. Black diamond. Dana sənin kimi. Qara. Və mahyut olusu. Sevirəm də ana bunu. Bəlkə də göydü ha. Bax, sonra demək ki, bunu mən sevirəm də ana. İştana iç. Çox tatlı deyil. Keyfi biz onu açdı bu heç. İndi biraz da gəzək sən keyfim aç. Biraz düz çətindir, görək də indi nətər olur. Hə, buna bax, buna bax. Biz onu işdi nətər civəyə döndü. Nətər civəyə. Yaxşı gəl. Civədir də ana, civəyə, civəyə. Yaxşı bəsə gəl. Düş qabağıma görməyə. Ora nə yazılır? Qardaş. Əksən sıxaqda. Qardaşlar mebel fabriki. Gedə səri-sərini tanışırıb, burası özünü adam kimi apar, yaxşı? Yaxşı. Gəl. Bax, gördüyüm bu hissədə də yumşaq nə qədər divan kreslo var, hamısı üzvləri burada düzənir. Məsəl üçün, bu dəri üzvümüzdür. Gəl, gəl, gəl. Bu parça üzvlərimizdir. Yəni, bunlar da müştərilərin istəyinə görə dəyişir. Nə qəşək də. Gəl. Bax, gördüyü bax, bu mebellər də bizim fabrik tərəfindən səhiyyə üçün hazırladığı mebellərdir. İstənilən zövqdə, istənilən dizaynda hazırlayırlar. Gəl. İndi gəl sənə bilər, hə? Biz möhtəşəm bir şeylə tanışıq. Hə. Deməli, bizim bu smart masalarımız. Görürsən? Hə. Bak, telefonu qoysan bura. Gördün, zədikə yıqdır. Yıqırıq. Mobikin qızı, bunun üstünə qoysan, soyudur. Çayı isti-isti qoysan, bak, bir sabından qalıq qoymuşam. Təzən qoysan bunun üstünə, isti saxlayır. Boşluq olanda kanun-kanun qoşursan, baxın qulaq atsan. Gördün, bu oyun çatmır, buradan idarə edirsən. Bu nə qəşəkdir, bu nə qəşəkdir. Qaldırmaq istəsə, bir dənə belə eləyirsən, qaldırırsan. Canım üçün qalxır. Gördün? Belə. Nə qəşəkdir, nə qəşəkdir. Dədənin beynini doldurur da, dənə cəhizi gətir bundan. Mən ondan alacaq. Burada da istənilən ofis mebelləri hazırlanır. İstənilən zövqdə, istənilən rəydə, istənilən dizaynda. Bax, gördüyün bax bu məktəb partalardır, məktəbli stullardır. Hamısı gördüyün bax bu qardaşlar mebel fabrikində istehsal olunur. Çox gözəl, çox qəşək. Mən bunları sənə niyə təqdim edirəm, onu bilmirəm. Amma yenə də gəl də, gəl. Göstər dana, göstər, görüm arda işləyirsən, göstər. Çox qəşəkdir, çox bəyəndim. Prosto, prosto. Prosta, prosta. Mənim dədəm axıb, mənim cihizlərimi Amerikadan zakaz eləyəkdir. Amerika? Hə. Sən ged o dədənə denən ki, qardaşlar mebel fabriki burdan Amerikaya özləri mebel satır. Onlar özləri burdan alır. Sən hardan alasın? Buna baxıyə.
Gördüğün babamın bu yüz maşınları da bizim fabrika mahsuslu. İstehsal olunan bütün mebeller tam tehlikesiz olarak ünvana çatdırılır. Alo, həb bacı. Az onu hamı soruşur, nə tər arıqlamışam. Deyim dana, Slim Veki ilə, yəni Slim Vaki, Mediatek şirkətinin məhsuludur. Tərkibində limon turşusu, xrom, yaşıl qəhvə toxumlarının ekstraktı, gaval meyvəsi ekstraktı, zəncəfir köklərinin ekstraktı, Boswellia serrata qətranının ekstraktı, guarana toxumlarının ekstraktı, seylan darçın ağacının qabığının ekstraktı, Slim Vek dərman deyir, bioloji fəallığa malik qıda əlavəsidir. Abajı qətiyyən hormonal deyil, dana. Az pilləri belə əridirik, canım üçün az iştahı da azaldır. Bədə, xolosterinin miqdarının yüksək olması damarlarda ərpin yaranmasına səbəb olur. İnsult, infarkt kimi problemlər törədə bilər. Bu slimlik orqanizmi cavanlaşdırır, immunitetin zəifləməsinə imkan vermir. Sağ nömrə deyirəm, yaz. 010-390-60-90 Ay, siz çay içəndə xoş gəlmişsiniz. Sağ olun, ha, sağ olun. Həmçə siz gələsiniz. Sağ olun, sağ olun. Həm qaynatamın da, gündüz məllim. Atamın obyektidir, üstündə də mən durmuşam. Vaz, burada hər zor şərait var da, yeməyi, içməyi. Əlbəttə, yeməyi də var, içməyi də var, samovar çayı da var, daminosu da var, nərbi də var, okey də var, okay. Hər şey var. Fulsuz? Tökülüm elə, fulsuz. Sən evin tikisi bəyəndə bir də. Necə idi? Çay kənd xoşunuza gəldi. Əla, əla. Hər şey yüksək səviyyədə, elə gəlmişdən deyirəm bir xeyir də verək də. Qardaş, bizim hesabı zəhmət olmasa. Onda mən bir dənə əlimi tez yum gəlir. Hər nə aradın da, mənlikdir. Bunu yumuram üçün. Hə, zəhmət olmasa. Yeməkdən sonra çay süper. Abi, nə? Seni sevmiş etməsən, təkmələk qardaş, yerində oturmuşuq. Bax, hə, yox, ey. Bu nəsir var, ha? İkinci dəfnə pul yığabilməz. Hə, hə, o taşağı. Öz bizimkidir. Puntik'ti de Molla Fuat. Hoş geldin. Gel otur, gel otur. Sağ ol kardeşim, sağ ol. Uşaklıklarda görüşelim. Amin. Ne tersen, ne var ne? Sağ ol. Sen ne tersen, yakışsan mı? Yok, yakışsan maşallah. Diyelim, güzel kardeş. Molla, Fuat kardeş. Yani sen ölü yersinden böyle problem yaşamışsan ki bu bedeni şişirmişsen bu kadar. Yoksa ne ter? Yok. Bizdə elə problemlər olmur. Elə mi? Deyirəm, da heç kim risk edib, bədənə problem yaşada bilməz də. Bu ölən hansıdır? Haradadır? Burada kabinetdə oturum. Biz də keçirəm. Kabinetdədir? Yox, kardeş danışırsan belə. Gözlərim də tam başqa cür zəhəmlidir. Adam sən sualına cavab verən bir. Belə baxanda elə bizim üçümüz də burada ölüyük. Elə bir ana lazımdır ki, otursun bizə ağlasın. Narahat olma. Sağ deyirəm, özümüzünkidir. Bizim bütün məclisləri özü idarə edir. Narahat olma. Kardeş, maşallah. Navastroy kankada qoymuşsan başına. Belə ayıbt olmasın, kardeş. Sən bu boyda bədəni nəcə başqa bir sahələrdə yəni yox. Nə? Yox, belə ki, bizim nəyimizə lazımdır, düzdürmü? Biz oturaq elə ölümüzü alıyaq. Düzdürmü, qardaş? Sən nəyimizə lazımdır ki, qardaş nə işləm başıldı, nə edir, nə tər eləyir? Çünki saat çatdı, hə. Məclis haradadır, harada olacaq gündür? Məclis hələ ki adını açıqlayamıram, amma işimiz, söhbətimiz dərkləşsin. Gözəl səfalı rayonlarımızın birində. Paho, burada işlər çorlandı da. Niyə? Qiymət iki qat olacaq. Çünki, qardaş, bu yol var da, mən şəhərdə məclis götürə bilməm həmin günü. Mən də zapislə yazılıb, hamısı ona görə biraz yarım saatlik məclislər olur, atım eləyəm. Yox, bizə nə tərdir, qardaş, yəni, məni yenə deyirəm. Qardaş, yəni, tam bilmir, hala gəlib.
Kimizin canı deyirəm, qardaş, bu toy danışın o şirik. İndi sən bir tərəfdən danışırsan, bizim də dilimiz gödəkdir, bir söz deyəmirik. Yəni, bu belə də yox da. Ayo! Birinci işimiz istəyəmə belədə. İndi ikinci, üçündə, ölüdə mənim hörmətim sizə çox olacaq. Orada endirim mammetləri var, dəyişik var, eləyəcə olan. Elə bir dua eləyirsən ki, adam bir amin də deyəmir. Belə... Ciyərim yanırdı. Hə, tam elə, tam elə. Nə, bir şey dəqiqləşdim. Sən mərzi mi içirsən, yoxsa kofi mi içirsən, onu bir dənə besin. Ayı, bu kofi şəkərsizdir bu. Hə, kofi içirsən. Hə, ona görə. Birinci əvədi mi içirsən, yoxsa... Ayı, mən... Həmişə sən... Həmişə ölü qalım oldu. Yox, bildim də, bildim. Yox, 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 yox. Deyim, mehribansız olsun. Önümüz ortada var. Qardaş, qiymət neysə olacaq? Ondan aşaq. Qiymət... Qılıç tək gələcəm mən. Qardaş, klarnetlə, qarmonla gələsdir, sənə bu toydurlə... Yox, yanım, molla tək gələsdir. Qardaş, elə deyil. Mən bilim yanımda köməkçi molla götürəcəm, götürməyəcəm. Bizdə trio var, gətirim, bilim də məclisdə aparmaq gələdir. Tam yenə deyirəm, sən ola bilər qapını səhv salmışsan, sən toy danış, bildiyin toy danış deyək qardaş. Mən elə şərlə deyir, xeyir qardaşdır, mən orində elə manafla danışırdıq, bizim gözəl sənətkarımızla deyirdim, bəzi manaf məlum, balaca bir məclisimiz var. Nətər, neçə gələrsən, qayıtçı və tək gəmirəm, yanında bir qız oxuyana gətirirəm. Eyni danışıq, eyni mürüzdür, elə bir dejavu yaşayıram. Məndə qız da var. Bir dənə məclis aparmaq var, yəni dəyişək. Məclisə görəm. Gətirəyim? Yox, qadın mollasın deyirəm. Hə, başqa nə olacaq? Siz bulursan, adam biraz... Mən bunu görəm, şən klona qədər görəm ki, axırda məclisdə gəlsin, məclis şənləndirsin. Qısalaşdıraq da burada. Vah, 7000 çox oldu. Çox, qardaşı alınmır. Mən məclisiz ümumi 7000 eləmir, sən 7000. Qardaş, elə deyir, mən məclisi başına aparmaq var. Qardaş, bu məclis, onun orada qardaş içkilisi var, o yaxınlaşır, bu yaxınlaşır, o sifariş verir, o dərdini danışır. Mənim nənənin yasında işçili adam necəzdir? Hə, dedi, içkili olmayacaq, temboli. Hə, onu özünüz bilərsiniz, qardaş, indi molla başdan əq olar da məclisdə. İndi sən gedəndən sonra yaradan yenə DJ-yi xodluyur. Nədə hamı başlasın, ye, olmur axı, qardaş. Yaz deyiniz, əmin. Bildim, yox, sən danışın. Qardaş, mən DJ yox, qardaş, mən sizə tək gəlmirəm, qardaş. Mən gələndə yanımda bir gün bilirdə, iki dənə köməkçim var, qardaş. Onlar gəlirlər, məclisi məndən qabaq, çəkirlər. Mən 4 milyonluq Instagram səhifəm var. Çəkirik, paylaşırıq, tək eləyirik, səhifəsini etiketləyirik, lokasiyanı qoyuruq hamısı. Bunlar hamısı işdir, qardaş, işin qlobala. Ay qadam, sən... Nə istəm bunlardır? Qaçıyasını qoyacaq, ayaq qlobala küçəcə sənə danışaq. Mənəm niyə qlobala küçəcəm? Bütün dünya görəcək, cüncə, ət danışlar bunu. Qardaş, bu istirahat mərkəzdə öyrəyəm, qabrın üstündən sən niyə kimsə... Arıq, gəl bu məclisə güncülvarı yola ver, get, sən zaman meyit qalıb ortada. Bir dəqiqə dayanın, yenə qurmuşsun qızı, ağlaşmanızı. Bax, sən narahat olma, sən işi düz qoş, nə lazım sözüm verəcəm pulunu. Durun, minəyim maşına gedək. Yox, mən bu öz məhliyələri almışam, mən özüm maşınıma minib gələcəm, mən bir də ona lokasiya atarsınız, sürçmə bir gün qabazdan gəlləm. Mənim deyərsiz rayonlarısınız, kömək istəyəm atelizat bron eləsinlər, mən bir dincəlim eləyim, elə məclis başlayanda saat, nə bilim, 12-də zatda mən girəcəm, 5 dəqiqə almış oradayım, yaxşı mı? Hə, heç nə. Çöv, yallah, görüm, sağ ol. Sağ ol, qardaş. Sağ ol. Sağ ol, sağ ol. Allah rəhmətləsin, möhkəm ol, yaxşı olacaq. Sağ olun, var olun, sağ ol. Küçüyü əlləşdirmirsən, niyə qardaş, qulağında evində şuan. Təsəllənə görə çox sorur. Bu qal deyil. Apar satır da, qaç da, qaç, ərkin satmır. Nə ol deyə, sənin bu tanışın qarda qal deyə. Gəlir də, səbirli ol, dər, o bilsən nələdər yaz xeyir-şər yola verir, işi var da, gəlir. Zaman bizi gözləmirmi rayonda? Bildim də gözlüyür, qara, indi duraq yasa çadırsız, palatqasız gedək, ev orada nə quracaq? Astanovkada eləyəcəyik. Astanovkada. Sənin bir kəndinizdə bir ölüb tən yoxdur ki, bir xeyr-şər evi yoxdur ki, ev orada bir oturaq, cəmatla bir çay çək. Var, ey, qara, belə palatqa var, icarəyə verən var. Hə? Bizə vermirlər. Nəsə vermirlər? Bu çadırı. Nə tərəni? Kəndə verirlər, ey, bizim qohum-əqrabiyə vermirlər. Elə hörmətsiz, eləmi? O nəsə prins var, ortada tuta bilmək. Deyirəm də, mən onu tutmalıydım da, mən onu tutmalıydım. O kesənin sizdə yasır yadım, o xalanın yoldaşı olmuş deyirsən. Bilməm, yalan gerçək, sonra onu kətdə gördüm, eymər. Gözmə görsən, yaxşı adamdır. Deyirəm də, niyə mənim gözmə görsən, onun mənə yaxından uzaqda əlaqəsi yoxdur, o mənim gözmə niyə görsən, onu bilmirəm. O yas kesitizi nə idi o
kafenin adı neydi? Şurada İlyas'ın çayçısı. Ne? İlyas'ın çayçısı. İlyas'ın çayçısı. O kabinete bir qohumların saldığı yer 4-4, 300, 4-4, 300. Orada yol alıyor. Mən onu da bilmərdim ki, sənin orada nə hörmətin var. Amma sənə bir söz deyim mi? Bir nəfər narazı getmədi. Xurması yerində, çay yerində. Ay, sağ ol. Qəlyan da. Ha, qəlyan. Yaxşı o qızlara pulsuz idi. Xalar nə sümürürdü o qəlyanı, nə sümürürdü o qəlyanı. Qəşəng keçdi. Gözəl keçdi. O boyda cəmaət içində halqa buraxır ağzından. Nə olsun? Qanı qaradı, pikefdi, stress atır. Deyirəm də sənə. Yoldaş Əhməd deyir. Özü də səbəb söz deyir. Yeganə yas idi ki, ofisiantlar qızlar idi. O kafenin qızları idi. Gördün nə keçdi? Gördü. Sən zənə qarda qaldı. Gəlir də, gəlir də. Necəsiz? Çox sağ ol. Salam əleykum. Salam əleykum. Çox. Salam, necəsiz? Çadır. Ha, nə çadır? Bu mənə haradasa tanış gəlir ya. Nə ola bilərdi? İndi Bakı balaca şəhərdir. İndi hətta gecdir, qardaş. Onu başdan əvvəl edim. Bir dəqiqə gözlə. Bu nədir? Bəli, qardaş. Səni bu mənə tanış gəlir. Ha, siz də mənə haradasa tanış gəlirsiniz. Mən bunu əlbəttə vermişəm. Haradasa? Yox, yox. Mən bildim sən mənə hardan tanış gəlirsən. Ha. Sən harda doğulmusan? Suraxanda. Suraxan, mən həmin xəstəxanada işləmişəm. Aa, bildim, qardaş. Mən heç onda özümü tanımırdım. Sən hardan tanıyırsan mən? O ancaq orada. Gör kimin ağlına gəlir. Orada doğul, orada işlə. Bir dəqiqə uşaq başa lap. Mən oynamıram nə burada. Oynamıram nə. Usta justdan çıxmışam. Gör. Narahat olmayın, narahat olmayın qardaş. Zaman bizə yaxşılıq eləyəcək. Yaxşılığı, onun yaxşılığı başa. Belə eləyək də. Çıxaraq öz oturaq da. Hə, gün mən dur. Onda hə, sən dur keç ora zəhmət olmasa. Çünki üz gözə sən keç ora qardaş. Mən deyirəm də sənə deyirəm də. Hə. Belə üz göz ora. Qardaş, bizim yaz. Yox, qardaş. Bu düz olmadı. Biz elə eləyək ki, mən keçim ora onda. Hə, sən gəl bura. Mən keçim ora. Sən keç ora. Sən bura. Ay, sağ ol. Dur boş qalmaz. Yox, tamam, sən bura boş qaldı qalsın da. Qardaş dedi üzə. Yox, elə bir ki, biz sən necə deyirəm? Yəni elə eləyək ki, oğlunu gözlə qardaş. Başa kəsin qardaş, onun qucağında oturub. Yox, yox, durma, qarışdırma. Özüm quracam. Burada da qadan bu şaşkını qısaraqla oturaq söhbət eləyək də. Ha, niyə dirəşirsən ki? İçərik də, burdayıq da qardaşım. Sən niyə yarışa çıxmısan? Qaqa, bunu hardan almısınız ha? Bunu hardan almısınız? Tapılmır ki, inanırsan. Dünyanın gəzmişi tapa bilmirik. Bu nə dadlı da, bu nə dadlı da. Bəri bax, gör nə deyirəm. Necə fikirləşirsiniz? Təxminən siyahat bir dənə qeyd edin. Mən sizin telefona qeyd edeyim. Hə, sonra göndərəm. Neçə nəfər adamdır? Adam. Adam bu sayın mənədindən təxminən neçə nəfər? Bax, qardaş. Yastı da mən işimi bilim. Ola bilər 100 nəfər olsun. Bəl, ola bilər 200 nəfər. Ola bilər 2000 nəfər. Qarda 5000 nəfər gələn var. Bəli. Yəni denəndə bir şey denəndə bir rəqəm denəndə bilmirsən məclis yəsən bilmirsən. Ay nizot mən hardan bilim? Mən hələ tam olaraq media bilmirəm bu məsələni. Qardaş sən bizə nə kömək edə bilərsən? Nə qədər adam ola bilər təxminən? Qardaş nə qədər adam istəsəz onu uyğun deyin. Yox, çoxdan yox, sən aşağı düşə. Ha qardaş nə bilim neçə nəfər yazım? Sən yaz ora. Yaz ora. Mən bilirəm də bu qohumlarım hep bələdəm. Yaz ora. Hə, nə 300, hə, 300. Yox, bir hə, 300. Nəsildə axtarsan 300 nəfər adam yox deyil. Yaz ora 18. 18 plus? Hə, yox, hə, qardaş. Bir də 18 plus, şuna teatrdır bu. Yox, yəni necə? 18 plus o mənada ki... Mən nənəmin yaşı deyil, lağlağı qoymuyor. Yox, lağlağı demirəm. Xətrinizə niyə deyir, hə, qardaş? O mənada demirəm. Yəni 18 plus, yəni 18-dən yuxarı ola bilər, yoxsa o mənada deyirəm, qardaş? Yox, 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 bilirəm də. Sən mənfi 18 yaz. 18 minus, yəni 18-dən aşağı ola bilər. Ən maksimum 18. Amma hər ehtimalı 2 dənə stor rezervasiya. Hə, 2 nəfər 18 plus da, qardaş. Yaz 18 plus. Ölünün sümü ətdən ayrıldı. Biz hələ burada gör nəyimiz hak edirik. Yox, bir dəqiqə. Stol nə qədər tutarlarıq. Tüpürməzlər də. Bəli, bəli. Bəli, təcrübələri kəsə bir dəfə də, bəlkə bir dəfə də üzünə tüpürürlər. Ay baxma da, qardaş, nənəm mən. Mən sağlığında ona bir yaxşılıq eləyəm mən ki, özüm bilirsən, aparanmadım nə maddi şeyə, maldivə, nə başqa yerə. Qoy heç olmasa öləndən sonra edim, bu bir ruhu şad olsun. Onu sağlığında eləmək lazımdır. Bu nə qəşəng şəkillərdə. Sən haralarda olmusan ha? Hə, qardaş, hə, qadan abi. Onun yasına gedir, yeyə biləsən. Hə, mərhum budur. Bəli, bəli. Nənəm. Canım üçün ölməli arvad deyir ha bu. Canım üçün ölməli arvad deyir. Yaxşı insan. Nə mənada, yəni. Yaxşı insandır. Yaxşı mənada, qardaş. Yəni ölməli arvad. Nə mənada deməli? Mən dedim şəklinə baxan kimi bilinir ki, o adam necə insan. Adam şəklinə baxanda çıxanmır. Elə elə adam. Bəli, bəli. Elə elə ki gedənlər razı getsin. Qardaş, yadda qalan olsun məclis. Yadda qalan olsun, bəli. Gəlin viktorina keçirdək. Necə? Qardaş, bax məclisdə oturublar hamı, hə? Məclisin ortasında bir nəfər durur bizdən. Aha. Mikrofon kimi sual verir. Deyir, mərhum haqqında sualımız var. Xanımlar və cənablar. Aha. Mərhum haqqında sizə bir sual vermək istəyirik. 2021-ci il məsələn də mart ayının neçəsi mərhum hansı xarici ölkədə səfərdə olub? Türkiyədə. İstanbulda, Kadıköy tərəfdə.
nənəm oldu. Cavab verildi, ona bir hədiyə. Cavab verən hədiyə qazandı. Məsələn, bir boşqab. Bir dəqiqə, bir dəqiqə, buna bir dəqiqə sonra. Sən elə bir iboşoya baxıram. Hə, qardaş, bir dəqiqə. Qardaş, maraqlıdır da. Maraqlı, maraqlı, göz gəlirsin sən. Yastı, qardaş, bir dəqiqə. Bildim də yastı, yastı da, qardaş. Maraqlı olmalı. Sən yasa gir də bir dəqiqə. Oturma, oturma, yastı. Oturma, yastı. Sən bir şey deyim, sən bir şey deyim. Bu qardaş var, ha. Çox qəlbi qara, kinli qardaş. Bundan olsa deyəcək ki, çöldəki o saksafon çalanları da yığışdır. Saksafona da? A, saksafon da bizdə xidmət var da. Ev ki, yastan çıxanda. Qadam, sənin qadam. Bu dünya çempionatının açılışı deyil. Yastı, sabitən yasa gir də. Qardaş, yastan çıxır da. Çıxma da. Da deyir, yastan çıxar. Sən çıxma, biz yastan çıxmırıq da qadam. Biz yasta qalmaq istəyirik. Onda qardam, palatka, palatka, aş. Stabil yasta. Stabil yasta. Qaqa, bir yeniliyiz istəmirik. Dədə-baba nə yastı görübsə, biz deyilə onu davamçı gedirik. Siz mənə bir dənə konumu atarsınız, yasın konumunu atarsınız. Biz maşınla çıxırıq, gəlirik ora. Problem yoxdur. Heç nə şey. Yaxşı. Bir dənə başı odan ona kart atacağım. Bir dənə karta 1 manat vur, az parking pulunu ödəyim. İndi Nizat eləyir. Məndə vəziyyət yaxşı deyil. Başıqla dönürüm. Mən sənin saxlayanam. Sənin mən sponsorun qalam. Sən düzəmdən alarsan da. Narahat olma. Sən deyir, sən özün düzəmdən. Mən biraz yerlədən sənin. Harayt da bu. Nizat, Nizat. Harayt da bu. Nizat, Nizat. Ay Nizat. Apara getdi. Getdi də getdi Nizat. Biraz yerlədən mən nə olar. Fikirləyirəm stressdən. Evet, dur, dur, cana bura, sen oynama, ha. Yeniliğe bak, ha. Sevir, sevmir, sevmesem, tekrar et bir de. Gel, gel, gel. Ha, hadi, gel, gel. Görelim. Gel, hadi. Gel, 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 gel. Ha, gel. Gelin oturun dediğin ne yolunuz uzaktı, gelin görelim. Yok, şimdi oturmak diyenler ki, şimdi kabahta kim oturmalıdır, elbette ki, ben. Düzdür. İndi arxada da kim oturur, oturar? Ay, sən mənim gözümün ağı qarası bir kürəkəlim sənə, mən səni canımdan çox istəyirəm. Bilirəm, sağ ol. Amma qızımı səndən də çox istəyirəm. Ona görə də sən keçib oturursan arxada, qızım oturur qabaqda. Haçan özünə maşın alarsan, onda qərar verərsən ki, kim qabaqda oturacaq, kim arxada oturacaq, eləmi? Ay, sağ ol. Alacağım, əvvəl axır bir maşın alacağım. Ha, ay, gəl, gəl. Ha, Bahadur, gəl, buradayam, çıxırıq tez ol. Gəl, qızım, gəl. Otura bildin? Buradayıq da qapın ağzında. Gəl. Bax, gəldi. Sağ ol, Nişu. Başın sağ olsun. Başın sağ ol. Başın sağ olsun. Əziyyət çəkdim, baxadım, əziyyət çəkdim. Başın, özümü toxtayırdım. Özümü toxta, bax, hamının başına gələ bilər. Toxtaya bilərmişim. Bir dəqiqə, Dani, hə, başı. Sənin burada nə işin burada? Sənin o uşağın yasda nə işin var? Bunu nə yaparıq, hə, özümüzə? Aa, yas yerinə nə uşaq, nə böyük. Bu yas deyə bu, hamının başına gələ bilər. Bax, şair burada deyir ki, deyilməyib nahaq yerə, öz yerini bilsin hərə. Toy düyünə, xeyir şərə, gedib sənsə gələcəklər. Kövrəldim mən. Niyə şiir deyir ki, bu durduq yerə? Sən özü bir toxta. Gedib qutardın şiiri? Qutardım mən. Elə yorulsun, günlərini götürəsən, 5 yazarım, yaxşı olur. Yer, yer, yer. Əsas sənsən, inansan, yasda mı səni soruşur? Gedək, gedək, gedək. Pis yaş deyib, sən elə bir yaşlı ki, adam söz deyəmir. Səsin o çoputaşan batıdır. Bə, bə. Onu adam söz deyəmir. Mən söz deyəm. Yasda da bir kiləm belə şiir desə, cəmaat əlavə pul yazılacaq. Sən Meyxanəsə aparıq bir. İşçi qalıb pulluyum. Hə, yaxşı, hə. Başqa qonağımız yoxsa biz çıxaq gedək. Başqa? Hə. Mən də yerimi alım. Otur. Hə, bu nədir ya? O balaca uşaq mindi, bu ələtdi mindi, o gəldi mindi, bu gəldi mindi. Mən qaldım ortalıqda. Hədi, bir tər üçünüz dalda sıxlaşın, oturun gedəyin. Hə, 400 kilometr yol getmək var ya, əmi. Bunun yolda saxlamağı var. Hər şey demək olmur, özüm bilirsən, mən tez-tez. Hədi, quzaqlaşıb gedərik də bir tər, gedək. Buna bax, ölmürəm mi səni quzaqlamaqdan təri? İndi yoldur da, çatırıq da. Dən görə, bu, dən görə, bu. Başınız sağ olsun, evdən tələsik çıxdın mı? Can, can, başıma dönərəm, can. Axır qəmimiz olsun. Sağ ol. Axır qəmimiz olsun. Xeyr ola. Nizat, sənə qardaşın nə qulluq eləsin? Bu basa-basta sən mənimlə qulluq elə bilərsən. İndi bu dəqiqə heç nə. Üzrə gedirik, amma belə sənin qulluğundayam. Bu da gəlir, ha? Bu da gəlir, ha? Gəl, gəl. Ehsən, mən bax, kalmar da bu da giyinərdim da. Tələsik çıxdım da. Nənənin hörmətinə bax, ha. Nənənin hörmətinə bax, ha. Gəlin, gəlin, oturun, oturun, oturun. Sıxlaş biraz oyna. Narahat olma, məclis siyasi budur. Əsas məclis siyasi budur, bax. Bu nədir, bu köhnə rafsatı bütün millət doldursan bura. Sənə bir söz deyim, bura. Hər yaz, hər hüzür belə olmura. Bu iminli mənim hörmətimdir. Bu sənin hörmətin deyil, bu o bozbaşın hörmətdir. Hamısı müftə yiyənlərdir. O birisine bax, ona bax, burnunu saçına bax. Gəl surasından öldük. Bir özünü sıx saxla da, nə olub, ha? Telefon ver Mahnur. Acam da. Bir dəqiqə mahnıya bax, bir dəqiqə nənən olub, mahnı nədir, ha? Samit, yekə olasan. Ay Samit, yekə olasan, olmaz ki. Ay, bütün hamını doluşdurdun maşında, mən qaldım mı? Ay, balacımazı şeysən, keç otur qucaqlarında, çıxaq gedək də. Ay, mən muskatların qarımı onu zatam qucaqlarda gedib. Ağlıma bir fikir gəlir. Bax, sən də bəyənəsən.
Gəlsən mi səni bağlayaq kapotun üstünə bax, belə qəşək bağlayaq sürət gedir. Mən gəlin maşın kukurasız adam mənim kapota bağlayırsan. Bu boyda kişi niyə bundan xoşbəxt olsun? Bundan da razılaşmışsan, eləmi? Gəl, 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 son bir yer, son bir yer. Da, məcburam, ağarım. Mənim hörmətimə bax, ha. Kürəkənin zaftasına bax, ha. Bu dəqiqə özümüm səni tərsiz edirəm. O rayondan ki, qohumun evindən çıxanda sənə pay veririk, qazdan ördəkdən veririk, sən də atırsan, ne bagaja? Bax, bu dəqiqə həmin qaz mənəm, bax, vəziyyətə bax. Mənim bu dəqiqə, mənim aldığım pozaya bax, ha. Ay, heç nə də bəyənmirsən, hesabı bir söz deyim. Elə ən rahat yer burada, ha. Bax, ən rahat yer burada. Sən canı az deyincə çıxaq yola, mənim nənəmin yasıdır. Sən canı barvadın yasını lağlağıya çevirməyin. Keçsərə. Düz deyir, daha çox danışırsan. Çıxaq gedək, yolumuz uzundur. Buna bax, buna bax, bir dəqiqə gözlə, bir dəqiqə gözlə. Buna bax, sən təsəvvürlə, bax, çatmışsan kəndə, eşsən məni. Salam Meleküm, Gündüz məlim, necəsiz? Nə var, nə yox, ay maşallah, necə gözəldir, necə gözəl. Necə kürəkənimiz gəlməyib? Sən də bagaj atırsan, kürəkən ayağı bürüşə-bürüşə buradan düşür. Mənim bir dənə hörmətimə bax, ha. Çox danışdın, eşsən, çox danışdın. Çıxaq gedək, yolumuz uzundur. Ömür bir laba, belə üzünə heç vaxt qapı açılmaz. Yayımın baş sponsoru Bizon. Xüsusi sponsor Qardaşlar Mebel. Sponsorlar Slim White kapsulları və Çaykent restoranı.